Salam, əziz şagirdlər, hər vaxtınız xeyir olsun. Bugün mən sizlərə 8-ci sinif üçün Namazov riyaziyyatdan qiymətləndirmə tapşırıqları test kitabından rasional ifadələrin vurulması, bölünməsi və qüvvət yüksəldilməsi B variantı testinin suallarını həll edəcəyim. Keçək indi testimizə. Birinci suala baxalım. Sual 1. Deməli, belə bir kəsir verilib. 2A üstü 8, məxrizi B üstü 7, üstü 5, vuraq, B üstü 9, məxrizi 4A üstü 10, üstü 4 deyə ifadəsini sadələşdirin. Əvvəlcə uşaqlar, biz qüvvət üstlərini hesablamaq lazımdır. Qüvvəti yüksəltmə əməlini yerinə yetirmək lazımdır. Sonra vurma əməlini yerinə yetirməliyik. Burada mörtəcə alın üstünə 5 yazılıbsa, demək 5, bunlar hamısı qüvvətidir. 2 üstü 5 edir, 32 vurulsun. A üstü 8, üstü 5 edir. A üstü 40. Qüvvət üstü qüvvət olan qüvvətdə vurulur. Burada B üstü 35. Vuraq. B üstü 36. 9'u 4'ü buranın 36 edir. 4 üstü 4. 4'ün kubu 64'dür. Ondan 4'ü buranı 256 edir. 4 üstü 4. Qüvvət şəklində yazıb hesablaya bilərik. A üstü 10 üstü 4 edir. A üstü 40. Başlayırıq burada ixtisar vermağa. Bərabər. 32-nin 256 ixtisar edir. 32-nin özünü. 1. 256-nin 32-yə böləndə 8 düşür. 535-nin 536 ixtisar edir. 1. 536-nın ikisini 535-ə böldürük də. Burada qalır bir dənə B. A üstü 40-nin A üstü 40 ixtisar edir. 1. 1. Deməli, məxrəzdə qaldı 8. Sürətdə qaldı bir dənə B. B bölünsə 8. Deməli, olacaq D variantı. Uşaqlar, burada, məsələn, 2 üstü 5 olduğu kimi saxlayardınız. 2 üstü 5 qüvvəti yüksətməzdiniz. 4-ü də 2-nin kvadratı yazardınız. O da üstü 4 edərdi 2 üstü 8. 2 üstü 5-dən 2 üstü 8-i ixtisar aparanda məxrəzdə qalacaqdı 2-nin kubu. Elə də edib, 2-nin kubu 8-dir. Elə də edib tapa bilərdiniz. Şərt deyil, qüvvəti yüksəldib tapasınız. Yəni, qiymətini tapıb hesablayasınız. Birinci sual belə getdi. Keçdi 2-ci suala. Deməli, kəskət çəkli, sürətli B-si, məxrəzdə 5 x üstə gələk 5 y, böləyək, B bölümsün 7 x üstə gələk 7 y. Burada məxrəzi ortaq vurub çıxara bilirik. Sürət olduğu kimi qalır. 5 vurulusu mörtəzdə olacaq x üstə gələk y. Kəsirlərin bölünməsi qaydası var ki, birinci kəsir olduğu kimi qalır, ikinci kəsir tərsindən çevirilək, birinci vurulur. Deməli, məxrəz qalxacaq sürəti, sürət düşəcək məxrəzə. B burada olacaq. 7-nə burada orta vuru kimi çıxadırıq. Və indidən sonra ixtisar apara bilərik. X üstü gələnsin, y ilə ixtisar edir. 1, 1. B-lər ixtisar edir. 1, burada qaldı bir dənə C. Və salam, məxrəzə qaldı 5, sürəti qaldı C 7, yəni 7C. Onu da 10 kəsir çevirməli, çünki variyyətdə 10 kəsirlə verir də. 1 tam 5-də 2, o da edir. 1 tam 14, C. Yəni, cavab olacaq C variantı. Bu da belə. Üçüncü sual. Sürətdə x kvadrat çıxılsın ki, x çıxaq 3, məxrəcdə x kvadrat çıxaq 9, bölək, sürətdə x üstə gələksin 1, bölünsün x üstə gələk 3. İfadəsini ekvivalent olan ifadə göstərir. Yəni, bir sözlə bunu həll edib sadələşdirmək lazımdır. Sürət burada uşaqlar, kvadrat üçsətlidir. Bunun çarpaz vurma üsulu ilə vuruqla ayıra bilirik. Nəyə vursaq x kvadrat edir? X-i x-ə. Elə ədədlər götürülməliyik ki, hasili mənfi 3 eləməlidir. Çarpaz vurub toplayanda mənfi 2 alınmalıdır. O da mənfi 3 ilə müsbət 1-dir. Həqiqətən çarpaz vurub toplasaq, x-i müsbət 1-ə vuranda müsbət x-i edir. Üstə gələk, x-i mənfi 3-ə vuranda mənfi 3 x-i edir. O da edir mənfi 2 x. Baxın, ortadakı hədə alındı. Deməli, bizim sxematik təsvirimiz düzgündür. Və vuruqları ayıranda artıq qabaq-qabaq götürsən. X çıxsın 3, vurulsun x üstə gələk 1. Bu şəkildə. Bunu açılışını gətirib burada yerinə yazırsan. Vuruqların ayrılışını yəni. X çıxsın 3, vurulsun x üstə gələk 1. Məxrəzdə kvadrat fərqli uşaqlar. Yəni x kvadrat çıxılsın, 9-u da 3-ün kvadratı kimi yaza bilirik. Bölək olur vuraq. Bunlar yerini dəyişir, tərsinə çevrilir yəni. X üstə gələk 3 sürətə qalxır. X plus 1 də məxrəzə düşür. Bərabərdir.
Yenə davam edirik. Sürət olduğu kimi qalır. Qalmaya bilir. X çarparsa x plus 1 ilə x çarpa getdi. Qaldı 1, 1. Sürətdə qaldı. Daha x çıxsın 3-ü x plus 3-ə vura bilərik. Amma mərtəzə daxilində hər biri. Vuruq şəklində yəni. Bu da kvadratlar fərqidir. Müxtəsər bir mənstur yəni. Bir dəfə çıxma kimi, bir dəfə toplama kimi açırıq. Kvadratsız. X çıxsın 3-də x-ə gedir. X plus 3-də x-ə gedir. Hamısı x-ə getdi. Qaldı 1. Cavab olacaq B variantı. 4-cü sual. 18A kubu bölək sürətdə 3A kubu məxrəcə A çıxsın B. Yenə deyir, ifadəsində ekvivalent olan ifadəni göstərin. Yenə həll etməliyik. 18A kubu qalır yerində. Bölək olur, vuraq. Bu düşür məxrəcə 3A kubu sürətə qalxır A çıxsın B. A kublar ixtisə gedir 1, 1. 3-dən 18 ixtisə gedir 1, 6. Məxrəzə alınacaq bir rəq qaldı deyənə daha kəsr xəttinə ehtiyac yoxdur. 6-nı vururuq bu sürətə. Amma mərtəzə daxilində. Ədədi çox ədədə vuranda mərtəzə almaq lazımdır çox ədədini. O da olacaq deyəndə. Vurub başmırlar yəni. Belə saxlayıblar. Növbəti sual, 5-ci sual. Bir dəqiqə. Deməli, sürətdə x üstə gələk y, məxrəzdə y bərabər 5 olarsa x plus 2y bölünsün y vurulsun x çıxılsın 2y bölünsün x ifadəsinin qiymətini hesablayın. Burada sadələşdirəcək bir şey yoxdur. Yəni, sadələşdirmək olar əslində sürətli sürətə vurma lazım məxrəzi məxrəzi. Burada ixtisar yoxdur uşaqlar. Çaşıb da x-ləri ixtisar aparar bilərsiniz. Apararsınız yəni. Olmaz. Çünki ortada toplama var. Ortada toplama çıxma olunca ixtisar aparma olmaz. Deməli, sürət sürətə vurulur. X üstə gələk 2y vurulsun, x çıxılsın, 2y. Məxrəzdə y x-ə vurur, nə edir? X-y. Bərabərdir. Uşaqlar, diqqət etsəz, görürsünüz, eyni hədlərdir. Bir dəfə toplama kimi, bir dəfə çıxma kimi yazılıb. Deməli, bu kvadratda fərqidir. Müxtəsər vurma düsturu yəni. Qısa şəkildə yazanda olur, x-in kvadratı çıxılsın, 2y-in kvadratı. Amma mərtəzəyə alınmalısın bunun. 2 dənə hədd varsa, kvadrat hər ikisinə aid olması üçün mərtəzəyə alınmalıdır. Bərabərdir. Yəni uşaqların zəif yeri. Su 2y kvadrat yazır, amma mərtəzəyə almır. 2-yə aid eləmir kvadratı ilə orada səhv eləyir. X kvadrat çıxılsın, bu dedi 4y-in kvadratı. Bölünsün x-y. Bu qaldı belə. Gəldik bura keçdik. Burada 5-in məxrəsini 1 yazsaq, bu verilən tənlikdə. Bu olur tənlik olsun. 5y-ə vuranda 5y bərabər x plus y-ə vuranda nedir? X plus y. Y bu tərəfə keçiririk. 5y çıxaq. Y bərabər qalır x. Yenə də yerini dəyişsək, x bərabər olacaq 4y-ə. X deməli 4y-dir. Harada x görürüksə, gətir burada x-in yerinə 4y yazmalıyıq. X-in yerinə 4y yazıram. 4y-in kvadratı çıxılsın. 4y-in kvadratı bölünsün. X yenə var. 4y vurulsun. Y bərabər. Bu edir 16y kvadratı çıxılsın. 4y kvadratı bölünsün. 4y kvadratı. Bu da bərabər. 16y kvadratı 4y kvadratı çıxanda qalır 12y kvadratı. Bölünsün 4y kvadratı. Bunları böləndə qalacaq 3. Və salam. Bu olacaq A bəndi. Vəlisə, burada tənliyi həll edib x-i tapdıq. X-i y-i ifadə elədik. Burada da bunu sadələşik, qətib yerinə qoyduq. Qalab, əvvəldən qətib yerinə qoya bilərsiniz. Problem yox idi. Nə tərs istəsəz, eləyə bilərsiniz. Burada yəni, elə bir çətin bir şey yoxdur. 6-cı sual. X bərabər 4 olduqda 4x kvadrat üstə gələk 24 ikiz bölünsün. X kvadrat çıxılsın. 2 ikiz üstə gələk 1. Bu böləyə əvvəlcədən vuraq eləyək. Çünki kəsirə böləndə tərsdən sevilir. İkinci kəsir. Bu x kubu çıxılsın. 36 ikiz düşür məxrəcə. Bu məxrəcə qalxır yuxarı sürətə. X kubu çıxılsın. 3x kvadratı üstə gələk 3 ikiz çıxılsın. 1. Bərabər. İfadəsi qeybəni tapın deyir. Bərabər. Əvvəlcə sadələşdirmək lazımdır. Sürəti ortaq vuruq çıxadacaq. Ədədlərdən 4-dür, dəyişənlərdən x. 4x çıxdı ortaq vuruq kimi qarşıya. 4x kvadratını 4x-ə böləndə qalır bir dənə x. Üstə gələk, 24x-i 4x-ə böləndə müsbət 6 düşür. Məxrəzdə 2 ifadənin fərqin kvadratı açılışdır. Yəni bu 1-1-in kvadratı kimi yazma olur da. Bu 2x-i 1-ci ilə 2-ci ilə arasında kimisidir. Yəni x çıxılsın 1-in mərtəzə kvadratının açılışı buranı verir. Bunu qısa şəkildə belə yazdıq. Vuraq. Bu da uşaqlar müxtəsər bir mənstürüdür. Bu 1-1-in kubu kimi yazma olur.
Baxın, burada 3 misillər var. Bu x çıxılsın 1-in, yəni fərdin kubunun açılışıdır. Bunu açsaz bu alınacaq. Düstura səsən. Düsturda istəyirsiniz yazın. A çıxsın B-nin ötəcək kubu bərabərdir. A kubu çıxılsın 3A kvadrat B plus 3A B-nin kvadratı çıxılsın B-nin kubu. Yəni bunu bu düstura görə açsaz bu həmin sürət alınacaq. Məxrəcdə orta vuru çıxacaq. Üstü kiçik olanın x-i. X-i qarşıya x kubunu x-ə böləndə qalır x kvadratı çıxılsın. 36 x-i x-ə böləndə qalır 36. Bərabərdir. Davam edək. Burada yenə burada x dəyəri ixtisar apara bilərsiniz. 1 1 və s. Sonra x minus 1-in kvadratına x minus 1-in kubu ixtisar edir. Burada 2 dənədir, burada 3 dənə. 2 dənəsi burada gedir, 1 qalır, amma burada 1 dənəsi qalır. X çıxsın 1-in 1 qalır. Deməli 4 vurulsun, sürətdə x üstə gəlsin 6 vurulsun, x çıxsın 1. Məxrəcdə kvadrat fərqidir. Bir dəfə minus kimi, bir dəfə plus kimi açırıq. Amma 36-nı 6-nın kvadratı yazandan sonra. Yəni x çıxsın 6 vurulsun, x üstə gəlsin 6 şəklində açılır. Yəni x kvadrat çıxsın 36 uşaqlar. X kvadrat çıxılsın 6-nın kvadratı deməkdir. Bunu bir dəfə çıxma kimi, bir dəfə toplama kimi açdıq. Yəni buna görə. Burada yenə ixtisar var. X üstə gəlsin 6-lar ixtisar gedir. Qaldı 4 vurulsun, x çıxılsın 1 bölünsün, x çıxılsın 6. Bundan sonra x-in qiymət 4-dür. Gətirib yerinə qoyub hesablayırsınız. 4 vurulsun, x-in yerinə 4 qoyuram. 4 çıxsın 1, 4 çıxsın 6. Bərabərdir. 4-dən 1 çıxan 3 qalır, 4-dən 3 çıxan 12-dir. Bu da 4-dən 6 çıxan qalır mənfi 2. 12-dən mənfi 2 bölənə düşəcək mənfi 6. Yəni cavab olacaq Y variantı. Və salam, burada məncə sizə çətin bir qaranlıq qalan bir şey olmadı. Sadəcə müxtəsər düsturlarının uşaqları mükəmməl şəkildə bilmək lazım ki, çalışmanı görən kimi biləsiniz ki, hansı düstur əsaslanır, hansı düsturun söhbət gedir. Yəni o dərəcə mükəmməl bilmək lazımdır. 7-ci sual. 2A kubu çıxılsın 2B kubu, məxrəzdə 3A üstə gələk 3B və bu kəsilir, kəsilən hasilindən alınan çoxadın dərəcəsini tapın. Yəni hasilindən söhbət gedirsə ortaya vurma yazmaq lazımdır. Vəni yerinə vurma yazırıq. 6A kvadrat çıxılsın 6B kvadratı, məxrəzdə A kvadratı çıxılsın 2AB üstə gələk B-nin mərtəzi kvadratı. Bərabər. Burada sürətdə birinci kəsim sürətdə orta vuruq 2-ni çıxarsa qarşıya. Qalacaq mərtəzdə A kubu çıxılsın B kubu. Burada 3 orta vuruq 2-ni çıxarsam 3 vurulsun A üstə gələk B. Vuraq. Yenə burada orta vuruq 6-ni çıxarsam A kvadrat çıxılsın B-nin kvadratı. Bu da uşaqlar məxrəc 2 ifadə fərqinin kvadratının açılışıdır. Bunu qısa şəkildə yazırsaq A çıxsın B-nin mərtəzi kvadratı olur. Yəni konkret düsturdur. Bərabər kəs xətt çəkilirik. Burada deməli 2 vurulsun. 2 vurulsun. A kubu çıxsın B kubunu açırıq. Yəni kubla fərqini açılışdır. A çıxsın B. Konkret düstur deyən. Vurulsun A kvadratı. Üstə gələk A, B. Üstə gələk B kvadratı. Yəni düsturu bilməsəm mən də yazamaram. Üst vurulsun A üstə gələk B. Məxrəzdə olduğu kimi qalır. Vuraq. İkinci kəsirə keçirik. 6 vurulsun. Bu da kvadratlar fərqidir. A çıxsın B, vurulsun A üstə gələk B. Yəni bu çalışma onu demək istəyir ki, siz müxtəsər bir düsturdan bilirsinizmi? A çıxsın B-nin mərtəzi kvadratı bu məxrəz olduğu kimi qalır. Bərabərdir. Başlayırıq indi ixtisar qırmağa. Bu A çıxsın B-nin, bu A çıxsın B-nin bir ixtisar gedir. Burada bir də bir qalır, amma burada A çıxsın B-nin bir dənəsi qalır. Bu bir dənəsi də bu A çıxsın B, bu A çıxsın B-nin ixtisar gedir. 1 1. Sonra deməli, A üstə gələk B də bu A üstə gələsin B-nin ixtisar gedir. 1, 1. 6 ilə 3 ixtisar gedir. 1, 2. Məxrəzə heç nə qalmadı. Kəs xəttinə ehtiyac yoxdur. 2-nin 2-yə vuran 4. Vurulsun mərtəzi daxilində. A kvadratı üstə gələk. A, B üstə gələk. B kvadratı. Burada deyir, kəsilən hasilindən alınan çoxadın dərəcəsini tapın deyir. Daha burada 4-ə vurmaya ehtiyac yoxdur. 4 burada sadəcə əmsal rolunu oynayır. Bu da 3 sərtdən ibarət çoxadidir. Biz də bilirik ki, çoxadının özü standart şəkildə bir çoxadı olmalı. Standart şəkildə çoxadının dərəcəsi onu təşkil edən bir ədədlərdən dərəcəsi ən böyük olan həddə bərabərdir. Bunun dərəcəsi 2-dir. Bunun dərəcəsi 2-dir. Çünki ana 1-in birinci cəmi 2-dir. Bunun dərəcəsi 2-dir. Deməli bu çoxadının dərəcəsi 2 olacaq. Burada ən böyük dərəcə görsənmir.
Vəssalam. Dərəcəsi 2, yəni B variantı. Yəni burada 4-ə vurmanın bir əhəmiyyəti yoxdur aşağılar. Elə bilərsiniz ki, əhəmiyyəti var. 4 sadəcə əmsaldır. 8-ci sual. Deməli, 36x5y kvadratı bölünsün 25z6 vurulsun. Mörtərizəsində mənfi 15z8 məxrəzdə x4y4 mörtərizəm bağlayır, vurulsun. 10x y kvadratı bölünsün 32z kvadratı bərabər. İfadəsini sadələşdirin, başlayaq hesablamağa. Burada uşaqlar, 2 dənə müsbət kəsir var, 1 dənə mənfi kəsir var. Deməli, müsbəti mənfi vuranı mənfidir, mənfi müsbətə vuranı yenə mənfidir. Bu mənfini əvvəldən kəsin, qabağını çıxardaq, əlimizə, ayağımıza dolaşmasın. Mənfi qabaqdadır. Ondan sonra başlayırıq ixtisar aparmağa. Amma ixtisar aparmamışdan qabaq biraz sadələşmə eləyək. Necə? Sürəti ədədlə 1 yazaq. 36, 15, 10. 36 vuraq. 10 vuraq. 15 fərq yoxdur. Sırasını pozdum, amma eyni bir yoxdur. Vuraq. Burada şu olar. X-dü 5-i x-ə vuranı edir x-dü 6. Qüvvətə toplanır. Vuraq. Y kvadratını, y kvadratını vuranı edir y-dü 4. Vuraq. Qalib dənə təkcə z-dü 8. Yəni bu şəkildə bir nizama saldıq. Burada 25 ədədi vuruqları yazırıq birinci. Bir də 32 var. Vuraq. Z-dü saxlayarak x nizamı pozmayaq. X-dü 4, bir də x-dü 4 qabaq yazır. Çünki burada x-i qabaq yazmış qalxı. Yəni, fərqi yoxdur. Sadəcə səliqə olsun deyə yazıram. Y üstü 4. Z üstü 6-nı Z üstü kvadratdan vuranda edir Z üstü 8. Və salam. Bundan sonra başlayırıq ixtisar aparmaq. Birinci ədədlərini ixtisar aparaq. 25 ilə 10 ixtisar gedir. 5-ə. Bu da qalır 5, bu da qalır 2. Sonra bu 5 ilə də 15 ixtisar gedir. Bu da qalır 1, bu da qalır 3. 32 ilə 36 ixtisar gedir. 4-ə. Burada qalır 8, burada qalır 9. Bu 8 ilə 2 ixtisar gedir. Qalır 1, burada qalır 4. Demək ki, kəsr çəkilir. Məxrəzdə qaldı 4, hələ ki. Sürəti qaldı 9327. Görə dəyişənlərin nə qaldı? X-dü 4 ilə X-dü 6, X-dü 4-ün özünə ixtisar gedir. Burada qalır 1, burada qalacaq X-in kvadratı. X-in kvadratı. Sonra Y-üstü 4-lə ixtisar gedir, Z-üstü 8-lə ixtisar gedir. 1, 1, 1, 1. Demək, yerdə qaldı təkcə X kvadratı. Yəni, 4-də 27 X kvadratı. Bunu 10 kəsinə verib bizə. Amma mənfisini unutulmalı, mənfini yazmalı lazımdır. Mənfi, bu da edir 6-dan 4-də 3, o da 6-dan 175 edir. Mənfi 6-dan 175 X kvadratı. Və salam, cavab C-dən. 9-cu sual, tənəsübdə x hesabını deyir. Deməli, a kvadrat çıxırsın, b kvadrat sürətdə, 4a x-dir məxrəzdə. Bərabər a üstə gələ b, bölünsün 2ab. Deməli, x-i tapanda x haradadırsa, oradan vurmağa, başlamalı vurmağa. Çarpaz üsulu vururuq. 4a x-i vururuq bura. 4a x-i vurulsun, a üstə gəlsin b, bərabər 2ab-ni bura vururuq. 2ab vurulsun, a kvadrat çıxırsın, b kvadrat, mörtəzədə. Çox adilə vuranda mörtəzə bizə x lazımdır. X qalır sol tərəfdə. Bu sağ tərəfdəki sürəti yazırıq. 2ab vurulsun. A kvadrat çıxsın. B kvadratı. Bu 4a vurulsun. A plus b-dir. Keçir məxrəcə. Nəticə vuruq tapanda hasil məlum vuruqa bölmə lazımdır. Bunun sonra başlayırız həll etməyə. Burada 2a ilə 4a ixtisar gedir. 1. Qalır burada 2. Deməli, 2 vurulsun. A plus b məxrəcədə qalır. Burada qaldı B. B vurulsun. Bu da kvadrat fərqidir. Açırsınız. A çıxsın B vurulsun. A plus B. A plus B-lər ixtisar gedir. Burada görəm vurub açıldı. Yox, vurmuyub. B vurulsun. A çıxsın B. Bölünsün 2 qalır. B vurulsun. A çıxsın B. Bölünsün 2. Yəni cavab B variantı. 10-cu sual baxırıq. Uyğunluğu müəyyən eləməkdir. Deməli, bir-bir bunları hamısını sadələşdirib hesablamalıyıq. Birinci sual köçürüm. Deməli, 1. X kvadrat çıxsın 4.
bölünsün. 2x üstü gelək 3y. Bölək. X kvadrat üstü gelək 2x. Bölək. 4x üstü gelək 6y. Bərabərdir. Baxın. Deməli, bu sürət 4'ü kim kvadrat kim yazsam, bu olacaq kvadrat fərqi. Yəni, x çıxsın 2, vurulsun, x üstü gelək 2. Müxtəsəvr mönstürü. 2x üstü gelək 3y qalır yerində. Buna heç deyini bilmirik. Sadə şəkildə olduğu kimi qalır. Bu bölək olur, vuraq. Bu sürət düşəcək məxrəcə. Burada da orta vuruq x-i çıxardacaqsınız. X kvadratın x-ə bölünə qalır 2x, üstü gelək 2x-i x-ə bölünə qalır 2. Bu da yuxarı qalxır məxrəcə sürətə. Burada da 2-ni orta vuruq kimi çıxardacaqsınız. Hər iki hədə orta vuruq 2-dir. 4x-i 2-yə böldüm qaldı 2x. Müsbət 6y-i 2-yə böldüm qaldı müsbət 3y. Bəs oldu. Bərabərdir. 2x plus 3y-lə ixtisar gedir. 1, 1. X plus 2-lərdə ixtisar gedir. 1, 1. Məxrəcə qaldı deyək ki, 2x. Sürətdə qaldı 2 vurulsun, x çıxsın 2. Bunu da vurvaçsam, x-də 2x çıxılsın 4. Buna uyğun gələn variyyət uşaqlar burada görsənir. C bəndi. 1-ə uyğun gəldi, yəni C. İndi baxaq, ikinciyə. Demək, ikincisi də yazılıb x kvadrat plus 4x-i üstə gələk 4. Vurulsun, sürətdə 3. Məxrəzə 4x kvadrat üstə gələk 8x. Yəni, bunu da o şəkildə işləməliyik. Bu özü müxtəsəvr mönstürü 4x-in kvadrat deyilə, bu olur x plus 2-nin mərkəzi kvadratı. 2 ifadənin cəmi kvadratını açılışdır. Qısa şəkildə yazdım, belə olur. Yəni, bunu açısaz, bunu verməyəm. Yəni, bu ifadəm verəcək. Sürət 3 qalır. Burada orta vuruq 4x-i çıxardırıq. 4x qalın 4x-ə bölünə qalır 2, üstə görə 8x-i 4x-ə bölünə qalır 2. Bərabərdir. Burada ixtisar para bilərsiniz. X plus 2-nə bu, x plus 2 ixtisar gedir. Burada qalır 1, amma burada x plus 2-dən bir dənəsi qalır. Deməli, sürətdə qaldı bu. 3-ü də vurur x plus 2-yə, olur 3-2 üstə gələk 6, məxrəzə qalacaq 4-2-siz. Buna uyğun gələn variant D bəndidir. 1-ci 2-dir. Qaldı 3-cünü sadələşdirmək. 3-cünü yazdım. Bir bölünsün, 4a kvadratı çıxılsın, 4ab, üstə gələk b kvadratı vurulsun, 4a kvadratı çıxılsın, b kvadratı bərabərdir. Başlayaq, bir bölünsün, bu uşaqlar, 4a kvadratı 2a'nın kvadratıdır, b deyilir b'nin kvadratı. Bu da birinci, ikinci anasının kimisidir. 2 vurulsun, 2a vurulsun, b-dir. 4a b-dir. Yəni, bir sözünü nə demək istəyirəm? Yəni, bu ifadə müxtəsər vurulmasının açılışdır. Yəni, 2 ifadənin fərqin ifadəsinin açılışdır. 2a çıxsın b-nin mərtəzə kvadratının açılışıdır. Və sağ, vurulsun. Bu da kvadratla fərqdir. 4-ü 2-nin kvadratı kimi yazsam, yəni 2a çıxsın b, vurulsun, 2a plus b olacaq. Kvadratla fərqdir. 2a çıxsın b-lər ixtisar gedir, burada qalır 1, amma burada 2a çıxsın b-dən bir dənəsi qalacaq. Çünki kvadrat var əksində. Bərabərdir. Bu 2a plus b vurulacaq 1-ə, olacaq 2a plus b. Məxrəzdə qaldı 2a çıxsın b. Nəsəl? Buna uyğun gələn variant y bəndi. Belə uşaqlar, əgər videonu bəyəndinizsə, kanalıma abunə olmağı unutmayın. Əlaqə telefon nömrəm yazın 051-982-25-63. Bu, mənim WhatsApp nömrəmdir. Kim istəsə, kimin nə sualı olsa, maraqlandıran nəsə olsa, bu nömrə ilə əlaqə saxlaya bilər. Sağ olun, Allah'ım amda.